veriblər bizə. Heç nə ilə və şişka deyə uşaqlar şişka yığıb gətiriblər, peç yandırıb axşamlar ki biraz qızılsınlar. Bu daşdı, bax kökülüb dağılır. Dəfələrlə getmişəm də Mənsur müəllimə yanına, ora bizi qəbul eləmirlər. Patoloq demişəm, yağış deyib o yağır evin içinə. Bu gördüyümüz kadrlar bizləri dəhşətə gətirdi. Görəsən bir məmur tapılmırmı ki, gələcəyimizin əsgərlərini böyüdən ananın həyat şəraitini yaxşılaşdıra ki, gələcəyimiz olan uşaqlar normal şəraitdə və sağlam böyüsün. Kanalımıza Ucar rayon sakini Gülbəniz Feyzullayevə müraciət edərək bildirir ki, onların yaşadıkları ev baxımsız və çox bərbat haldadır. Şikayetçi deyir ki, onların maddi vəziyyəti çox aşağıdır. Evlərini qızdırmaq üçün isə uşaqlarının odun yığdığını və evlərini çətinliklə də olsa qızdırdığını deyir. Gülbəniz xanım dəfələrlə evinin bu vəziyyətdə olması ilə bağlı icra hakimiyyətinə müraciət etsə də heç bir köməklik edilməyib. Vətəndaş üzünü aidiyyatı qurumlara və xeyirxalq şəxslərə tutaraq kömək istəyir. Biz də ümid edirik ki, Azərbaycanın xeyirxalq şəxsləri öz yardım əlini bu ailəyə uzadacaq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Təqdim edin iş növbədə. Hazırlar və Gülbəniz Eldar qızı. Bəli, 4 ildir bura köçmüşəm. O buranda biz Mənsur müəllim veribdi. Amma hələ mən onu tanımıram da. Deyib bir dəfə də olsun gəlib baxmıqla. Bu daşın üstündə qalırıq. Bu xarabada 4 ildir can çürdürüb. Uşaqlar da xəstədir. Məktəbə qoymamışam, getmirlər də. Bax, hoş gəlmisiniz. Bax, burada yaşayırıq. Bax, bura, bu 4 ildir veriblər bizə. Heç nə ilə şişka deyib uşaqlar şişka yığıb gətiriblər, peç yandırıb axşamlar ki, biraz qızılsınlar. Bu daşdı, bax, kökülüb dağılır. Dəfələrlə getmişəm də Mənsur müəllimə yanına, ora bizi qəbul eləmirlər. Patoloq demişəm, yağış deyib o yağır evin içinə. Şevir verin, vermirlər. Sığınacaq dedim, deyir vermişik də burası, ot da burada. Bura dağılmışdı özümüz deyik. Bit də yaşamaz valla burada. Əlazımız yoxdur. Mətbəxin çağırır xanım, mətbəxin yoxdur. Mətbəxin yoxdur ama belə yerdə yoxdur. Bakın ama şöyle güzel. Karanlık da, bir de bura yandırıq da işin. Yemeği burada pişirsin xanım. Bəli, bəli. Burada pişsin mətbəxin. Bu deyil bu belə yaşayır. Bura karanlık. Beton deyil bura, bu betondur, bu soyuqdur. Deyil bu ədiyalı zadı yalandan vurmuşum. Nağarım, uşaq deyil məktəbə gedir. Səhər yola salım, gəlir gün ortam vaxtım olmur mənim. Ki uşaqlarla məşğul olam. Şişka ilə gələn kimi də müəllim gedirik şişka yığmağa. Odun atar. Patoloğumuza baxın. Toklar hamısı belədir. Baxan yoxdur. İşığın pulunu da verə bilmirəm. Nə işıq pulu verə bilmirəm. Nə evə şey, nəsə alım gətirim, bağlayım, düzüb qoşub eləyə bilmirəm. Amma kömək eləyən yoxdur. Nə Ramil Həsənli gəldi bura, getdim kömək istədim ondan ki, işığıma mən kömək eləyin eləmədilər. Bir para gəldim görüm ki, işığımı kəsirlər atılar yerə. O gedib quranaq uşaqlarım, Allah haqqı, borc aldım, işığı açdırdım, uşaqların kartını qoymuşam o pulun yerinə. Kim gəlin heç ama pulumun, xalq pulun istəyir. Verə bilmək, 80 manat aliment alım. Nəyinə dolanaq, nəyinə deyir, daşdı. Baxın, daşdı, bunun üstünə deyir, belə, belə bax, belə yaşayırıq biz. Görürsünüz nə vəziyyətdədir. Dəhşət, dəhşət. Burada adam yaşayır, başlarından elədilər müəllim bizi. Nə var, sığınacaq dedim, de buranı verdilər mənə. Deyir, hər gün bir vedrə yığıb gətiririk. Deyir, o dəmir yolunun özündən. Dəmir yolunun şifallarından deyir, verirlər bizə xırda xuruş. Uşaq da deyir, xəstədir, qoymamışam məktəbə. Bugün getməyiblər. Qalmışıq deyir beləncə. Daş üstündə uşaq saxlamaq olar, gələcəyin iki dənə əsgər.